1992-ci ilin fevral ayının 26-sına keçən gecəsi Niyaməddin dayısı gildə qalmışdır. O bilmirdi, bilsəydi, ata-anası ilə qardaşları ilə vidalaşardı. Onun dayısı qızı durğuzaraq, dur Niyaməddin, qaçmaq lazımdır. Kəndimiz yanır, Xocalı yanır. Onlar meşə ilə əl-ələ tutaraq qaçırdılar. Birdən Niyaməddin yerə yıxıldı. Qız heç nə başa düşə bilmirdi. Birdən qarın üstündə qan izlərini görən qız fəryad etməyə başladı. Niyaməddin, axı mən sənin ailənə nə söyləyəcəm, ata-anana nə deyəcəm? Bu gözəl balamız Xocalının cavan qızı bilmirdi ki, bir neçə dəqiqədən sonra belə bir güllə onu da haqlayacaq, onun da cavanlığını məhv edəcək. O bilmirdi ki, Məmmədov Niyaməddinin adı 8 məhv edilmiş ailə siyahısına düşəcək. Onlar heç nə bilmirdilər.